Anın mərasimində Əvvəlcə şəhidin məzarı ziyarət olunub və ruhuna dualar oxunub. Sonra dövlət himni səslənib və torpaqlarımızın tövbəyi uğrunda canını fəda edən vətən oğullarımızın xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Tədbirdə çıxış edənlər şəhid Həsən Bayramovun necə qoçaq, igid, cəsur, elə, obaya bağlı oğul olduğunu deyiblər. Qeyd olunub ki, bu kimi tədbirin baş tutması, eləcə də şəhidlərin yad olunması gənc nəsildə vətənpərvər hisslərin oyanmasına səbəb olur. Şəhid Həsən Ağaysa oğlu Bayramov məktəbi bitirdikdən sonra 2019-cu ildə həqiqi hərbi xidmət yollanıb. Ölkəmizdə 2-ci Qarabağ müharibəsi başlananda Həsən hərbi xidmətdə idi. Müharibə başladığına görə bütün igid və cəsur Azərbaycan oğulları kimi o da cəbhəyə yola düşür və qızğın döyüşlərə qatılır. Həsən cəbhənin müxtəlif istiqamətlərində, o cümlədən Ağdərə, Tərtər rayonu istiqamətində döyüşə qatılır və düşmənin xeyli sayda canlı qüvvəsinin və texnikasının məhv olunmasında əvəzsiz xidmətlər göstərir. Onun son döyüşü Suqovşan istiqamətində olur və Həsən həmin döyüşdə qəhrəmancasına şəhidlik zirvəsini ucalır. Şəhidimiz ölümündən sonra ölkə başçısının sərəncamları ilə vətən uğrunda cəsur döyüşçü və Suqovşanın azad olunmasına görə medalları ilə təltif olunub. Aqil Əsədov, İlgiz Abdurrahmanlı, Dünya TV.